Əziz və dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Ümid edirəm yaxşısınız, qaydasındasınız. Deməli bu günləri mənə gələn suallar vardı ki, onlara cavab verməyə çalışacağam. WhatsApp üzərindən bir dənə tələbə yazıbdı. Mən də bu suallara video ilə cavab verirəm ki, digər tələbələr də bu cavablardan gələcəkdə yararlana bilsin. Demək getdi. Birinci suala baxırıq. Deməli müəllim, mən TSF hazırlaşıram, sürətli hazırlaşmaq istəyirəm. Marta kimi əsas nələrə diqqət yetirməliyim? Deməli, əziz dostlar, bir də orada yazıbdı, sürətli hazırlaşmaq istəyirəm sizinlə marta kimi. Yəni, belə başa düşdüm ki, mənlə marta kimi hazırlaşmaq istəyir, bir də sürətli nətər hazırlaşmaq lazımdır, onu bilmək istəyir. Deməli, əziz dostlar, sürətli hazırlaşmaq belədir ki, eyni şeyləri çoxlu təkrar eləmək lazımdır. Bildiyiniz şeyləri çoxlu təkrar eləmək lazımdır ki, o artıq oturuşsun. Yəni, sürətli hazırlaşmaqla ağıllı hazırlaşmaq ikisi fərqli şeylərdir. Yəni, biri vardır ki, bir gün oturub 10.000 dənə, 500 dənə söz öyrənəsiniz. 10.000 biraz çoxdur. Heç kim bacara bilməz. Qısacası, gün ərzində 500 söz öyrənmək, sonra da onu işlətməmək, bir ay sonra yaddan çıxartmaq o sürətli hazırlaşmaq deyil. Elə şey eləyin ki, məsələn, çoxlu mətnləri oxuyun, çoxlu qulaq asma. Ən əsası mənim yəni favoritim budur, həmişə, hamıya bunu tövsiyə edirəm. Çoxlu qulaq asın. Qulaq asma həddindən artıq önəmli bir şeydir. Dayanmadan hər gün ən az 3 saat qulaq asmaq lazımdır. Fransız dilində hər hansı bir şey qulaq asmaq lazımdır. Demək, bu birdir. Qulaq asmadan sonra oxumaq lazımdır. Mən bir dənə sayt paylaşacağım ki, həmin saytın üzərində maraqlı artikllar paylaşılır. Bax, qulaq asma, oxuma, qulaq asma, oxuma, qulaq asma, oxuma. Bir də TSF-də elə verəm, qrammatika söhbəti vardır. Qrammatika söhbəti olduğu üçün çalışın, qramer, intermediyer, 500 egzersiz. Onu tapın, onun üzərində qəşək qaydaları izah edir. Ona baxın, əzbərləməyin şeyləri. Sadəcə, tutaq ki, də yazılan şeyin hansı zamanda olduğunu falan öyrənməyiniz yaxşıdır da. O cəhətdən məsləhətdir. Ondan sonra ikinci suala baxaq. Deməli, konsultasiya istəyirəm sizinlə motivasiya üçün əyani məsləhətlər. Dəyərli dostlar, mənim indi burada şeyi paylaşacağım. Amplua du temps-ımı paylaşacağım. Yəni ki, həftəlik cədvəlimi paylaşacağım. Mən o qədər çox çalışıram ki, də hər gün, hətta gün ərzində mən 1 saat belə vaxtım yoxdur da. Mən həm tələbəyəm, həm universitetdə müəlliməm, həm Erasmus tələbələrinə dərs deyirəm, həm tərcüməçiyəm. Ondan sonra həm də bax belə videolar çəkirəm. Bundan əlavə liseydə müəlliməm. Həm də dediyim kimi də tələbəyəm. Yəni qısacası mənim gün ərzində 5 dəqiqə belə vaxtım olmur da, təsəvvür edin. Yəni mən belə şeylər eləyə bilmərəm. Sizin üçün konsultasiya vaxtımı ayıra bilmərəm. Qrupda çoxlu qəşəng müəllimlər var, təcrübəli müəllimlər var. Hə, onlara deyin, yəqin ki, pulla eləyərlər, bilmirəm, indi özlərindən soruşarsınız. Məsələn, məsləhət görürəm, Elşən müəllim, Elşən Yusifov, Aysel Novruz, bax, bu müəllimlər gözəl müəllimlərdir. Onlardan çalışın, yararlanın, bir də yazın qrupa, bu qruplar var. Fransada yaşayan Azərbaycanlılar qrupu var, Etudiyans Azərbaycaniyan Frans qrupu var, Fransız dili müəllimləri qrupu var. Bax, orada yazın, bir nəfər çıxıb sizə əyani həmin o səviyyənizi yoxlamaq üçün kömək edəcək, inanıram buna bizimkilər. Kömək edirlər. Motivasiya üçün də, qardaş, belə şey deyə bilərəm ki, çalış. Heç bir zaman yılmadan hər gün 3 saat qulaq as. Hər gün oxu, hər gün qulaq as, hər gün oxu, hər gün qulaq as. Mən yəni sıfırdan gəlib C2 səviyyəsində çatmışamsa, plus da mən Bakıda falan deyildim, mən Gəncədə oxuyurdum, ətrafında fransız falan yox idi. Hə, mən gəlb çata bilmişəmsə, siz də bacararsınız da bunu. Yəni, başqa motivasiya verirəm. Əsas, oxuyun, məqsədlərinizdən geri çəkilməyin. İrəli gedin daimi olaraq, bax, budur mənim motivasiya. Verəcəyim motivasiya budur. Ondan sonra nə deyir burada? İmtihan üçün də, məsləhətim odur ki, yemək yeyin. İmtihana getməzdən əvvəl qəşək yeyin, için pozitiv olun. Stresli falan olmayın, çünki stres əslində sizin nəticəsi aşağı indirəcəkdir. Hə, qəşək pozitiv yeyin, için qəşək dincəlin imtihandan əvvəl, dərs falan oxumayın. Hətta məsləhət görürəm ki, 3 gün əvvəl artıq dərsi dayandırın, qəşək yeyin için gedin imtihana və qələbə qazanın.
Ondan sonra lettre de motivation. Lettre de motivation için videom vardı. O videonu bu yukarıda bir yerde paylaşacağım. Ya burada ya burada. YouTube kanalımda göstermişim nətər edilmək lazımdır. Yəni, əsas lettre de motivasyonda proje profesyonelinizi kiçik olaraq təqdim edin. Bir də ki, həqiqi səmimi olaraq motivasyonunuzu təqdim edin ki, bu irəli gedə bilərsiniz. Təqaüd məsələsində köməklik. Deməli, qardaş, təqaüd məsələsində köməkliyi qəti eləyə bilməyəcəm. Çünki artıq 2 ildir Fransa səfirliyi o təqaüdləri vermir. Təqaüdlər var idi, 615 avrolu. 2 ildir ki, artıq o yoxdur. Ona görə də bu təqaüdü gərək özünüz axtarasınız. İnternet üzərindən Fransa'da yox, Rumuniyada falan təqaüdlər tapa bilərsiniz. Yəni təqaüd üçün dediyim kimi də mən bilmədiyim şeyi deyə bilmərəm. Heyf ki, kömək edə bilməyəcəm. Yəni hal-hazırda mövcud olan tək təqaüd, Eiffel təqaüdü mən bildiyim. Həmin o Eiffel təqaüdü də elə bilirəm mühəndislik, bir də hüquq oxuyanlar üçün verilir. Yəni, mən bildiyim budur, indi onu da linkini paylaşacağım videonun altında, özünüz axtarıb baxarsınız. Bir də fransız dilini artıq bilirsinizsə, gördüm burada B1 səviyyəniz var. Rahat internet üzərindən axtara bilərsiniz də, bəlkə mən bilmədiyim təqaüdlər vardır ki, tapacaqsınız. Ondan sonra, danışığı inkişaf etdirmək üçün sərbəst danışıq nə etmək lazımdır? Gözəl insan, danışığı inkişaf elətdirmək üçün danışmaq lazımdır. Bax, bu qədər. İndi qaçmaq üçün, tutaq ki, bir nəfər sizdən sorursa ki, marafon qaçmaq istəyirəm, nə deyərsiniz? İdman eləmək lazım, məşq eləmək lazımdır. Danışığı da inkişaf elətdirmək üçün danışmaq lazımdır. Mən nə tər edirdim, öz təcrübəmi deyim də. Mən vaxtımda, indi Təbriz dostum baxacaq videoya deyəcəkdim, mən Təbrizlə deməli bir otaqda qalırdım. Hə, Təbriz işləyirdi, mən də evdə işim olmayanda girirdim otağa, gecə gündüz elə bir ki, öz-özümdən divarla danışırdım. Tutaq ki, yeni nəsə öyrənmişəm, təkrar eləyirdim. Heç nə, girirsiniz otağa, bir mövzu haqqında özünüz öz-özündən danışırsınız. Amma indi artıq internet əsridir, internet çox inkişaf elədiyi üçün də önəm şeylər var. Tanışlıq saytları var. Girib oradan məsələn adamlar tapıb danışa bilərsiniz. Ondan sonra internetdə dil öyrənmə saytları vardır. Girib onlarda Duolingo falan, onlarla insanlarla danışa bilərsiniz. Yəni danışığın tək yolu qardaş danışmaqdır. Bunun başqa bir yolu yoxdur. Yəni danışmaq lazımdır. Ya özünüzlə danışacaqsınız. Prosto yılmadan da bir gün danışdım, bir ay danışmadım olmaz. Gərək bunu hər gün eləyəsiniz. Eyni şeyi hər gün eləyəsiniz. Oxumağı hər gün eləyəsiniz. Qulaq asmağı hər gün eləyəsiniz ki, 100 gün eləyin bunu, 100 gündən sonra nəticəni özünüz görəcəksiniz. Ondan sonra baxaq görək burada başqa bir dənə sual vardı. Demək, bu il məqsədim tam ciddidir. Fransada magistratura ilə bağlı təqaüd, onun üçün narahatam belə suallara cavab verin. Fransada magistratura ilə bağlı da YouTube-da bir dənə videom vardı. Bunu da deskripsiyonda paylaşacağım, baxarsınız. Magistratura artıq qeydiyyatlar açılacaqdır bir həftəyə falan. Başlayıb axtarıb sənədlərinizi göndərməlisiniz. Video çəkmişəm və bir də təkrar eləmirəm. Bir də axırda demək deyir ki, viza sənədləri ilə məşğul olan tanışınız var. Viza məsələsi əsas sənədlərimi düzüb qoşan lazımdır. Elə bilmirəm, nətə düzüb qoşurlar. Viza sənədləri, deməli, əziz insan, bizim vaxtımızda 2014-cü ildə fərqli idi. İndi dəyişibdir. İndi elə bilirəm, hər hansı bir şirkətlə işləyirlər, hər hansı bir şirkət. O haqda da heç bir məlumatım yoxdur. Ən yaxşısı eləyə biləcəyiniz tək şey, Etudiants Azərbaycanı en France qrupuna yazacaqsınız və yaxud da, deməli, Fransada yaşayan Azərbaycanlılar qrupuna bax. Bu sualı yazın, tələbələr sizə cavab versin. Öz təcrübənizi bölüşə bilərsiniz. Mən öz təcrübəmi bölüşüm. Məndə biraz ona asan olmuşdu. Deməli, mən nə tər eləmişdim? Fransız dilini çalışmışdım ki, lap mükəmməl öyrəndim. Başqa heç bir şeylə maraqlanmırdım. Yəni, bu mənim öz şəxsi təcrübəmdir. Fransız dilini qəşəy öyrənəndən sonra haradasa gəlib çatmışdım C1 səviyyəsinə. Düzdür, mənim nəticəm C1 səviyyəsi idi, düzdür, amma ki realda C1 falan, danışığım falan o qədər super deyildi, çoxlu problemlərim var idi. Hə, o səviyyə gəlib çatandan sonra mən başladım təqaüdlər axtarmağa, o cəhə mən 4-cü kursdaydım. Hə, həmin vaxtı təqaüdlər axtardım və gəldi çıxdı bir dənə Erasmus təqaüdü, indi o Erasmus təqaüdü yoxdur, onun üçün
paylaşmayacağım. Həmin təqaidin adı WEBB idi. Azərbaycanda cəmi 2 nəfərə verilirdi. Heç nə, mən də sənədlərimi göndərdim bizim universitet vasitəsilə. Elə bil ki, sənədlərdən sonra Skype ilə danışıq oldu, letter de motivasyon falan yazdıq, CV falan göndərdik. Ha, bax belə. Ondan sonra da mənə cavab gəldi, mən universitetə qəbul oldum Erasmus olaraq. Ondan sonra sənədlərimiz bizdə fərqli idi. İndi təcrübəmi paylaşıram. Sənədləri mən təqaüdçü olduğum üçün göndərdim. 5 gün ərzində mənə gəldi, viza gəldi. Çox asan oldu. Həddən artıq asan oldu. Ondan sonra da heç nədə qaldım burada, iş axtardım, iş tapdım. Universitetdə biraz işlədim. Ondan sonra biraz oteldə işlədim, biraz məktəbdə işlədim. Yəni harda iş var idisə, bura burnumu soxurdum da başqa nə də şey loru dilən desək. Hə, işlədim, qaldım burada. Sonra da artıq normal iş tapandan sonra da həyatımı burada qurmağa başladım. Yəni mən hal-hazırda hələ də tələbəyəm, çünki ixtisas dəyişirəm. Yəni təcrübəm budur. İndi digərləri təqaüd almayanlar üçün biraz çətindir, bilirəm. Təqaüd almayanlar üçün mən bilirəm ki, onlar pul göstərməlidirlər. Hesabınızda 6150 avro pul göstərməlisiniz, qarantiniz olmalıdır. Ondan sonra bax belə şeylər var. Amma dediyim kimi də o suallara cavabı mən verə bilməyəcəm. Gərək girəsiniz, bu qruplara yazasınız. 2 qruplarda kimsə sizə kömək eləsin. Ümid edirəm ki, video sizə yararlı olacaqdır. Yəni dediyim kimi də mən YouTube kanalımda bu sualların çoxuna cavab var. Girin, baxın. Master, motivasiya, CV yazmağı da hətta göstərmişəm. Bunların hamısı proyekt, proje professional məsələsi də var. Hamısı yazılıbdır. Girin, baxın, yararlanın. Yəni mən bir də eyni şeyləri təkrar elətdirməyim də. Hə? Belə sağ olun. Uğurlar arzulayıram sizə. Dediyim kimi təkrar, hər şey yaxşı olacaqdır.